Salam, xoş gəltdiyiz hər birinizə dəyərli izləyicilərimiz. Bu gün sizləri qarşılayıram Masazır qəsəbəsi 569 nömrəli avtobus xəttinin yaxınlığı. Gördüyünüz kimi belə bir xarici görünüşdə 1.5 torpaq sahəsində inşa edilmiş 3 otaqlı həyət evimizin təqdimatını edirik. Evimiz ümilikdə 80 kvadratdır. Gördüyünüz kimi pəncərlə şəbəkə pəncərlərdən istifadə olunub. Evet, yanı sayəsi bu şəkildədir. İki avtomobil aç şəkildə daxil ola bilər və ələvələrlə otub durmaq üçün yetərincə kifayət qədər yer saxlanılıbdır. Fasada gördüyünüz kimi pastovka emsiyadan istifadə olunubdur. Kürsü üzərində inşa edilib, sizlənin giriş olan sistemiz bu hissədəndir. Həyətin gördüyünüz kimi işıqlandırma üçün platformağa qədər quraşdırılıbdır və evimizə gələn giriş qapımız Komunallarımız, qaz, su, işıq mərkəzi, kanalizasiya sistemi və ən əsası isə sənəd dubca çıxarış. Bu hissəni də mən sizə çəkib sizlərə təqdim edirəm. Gördüyünüz kimi qoşa hörğüdür. Quru bir ərazidə yerləşir, zirsəminə giriş olan hissəmiz bu hissədir. Ətraf isə tam yaşayışlı olan evlərdən. Su xəttinə qədər çəkilibdir. Bu hissədə əlavə torpaq sahəsi saxlanılıb ki, dekorativ ağaclar, güllər əkilməsi üçün belə bir xarici görünüşü var, gördüyünüz kimi krişası paket krişadır və ən əsası da onu sizə vurğulayım ki, tikinti 60-ın 60-a karkas beton və tikintinin yekonunda paya əsasına qədər atılıbdır. Möhkəm tikili bir evdir. Pləkənlərimiz ağlaydaşlarla gördüyünüz kimi gözəl sərgəli döşənilibdir. Kombi xətlərinə qədər çəkilib ki, aparat bu hissədə quraşdırılacaq. Elektrik xəttinə qədər çəkilib və burdan da sizə evimizin həyət yanı sahəsin Təqdim edirəm gördüyünüz kimi belə gözəl səliqəli həyətiyana sahəmiz. Evdə bəzi təmirat olunmalı işləri qalıb. Döşəmənin laminatı və qapılar. Giriş olan hissəmiz də təhlis. Gördüyünüz kimi təhlis vasitəsilə otaqlarımıza bölünür. Sağda yerləşir bizim gözəl səliqəli qonaq otağımız. Tavanı alçıpan tavanla yığılmadır. Divar kağızlarına qədər hamısı gördüyünüz kimi yenidir. Evdə yaşayış olmayıbdır komunikasiya xətlərinə qədər çəkilib, fotokoliklərə qədər qoyulub və pəncərəsi öz səyitinə baxır. Gördüyünüz kimi TV xətlərinə qədər hamısı çəkilib, tam hazırdır. Və bu hissədə yerləşir bizim geniş mətbəximiz. Mətbəxim də kommunikasiya xətlərinə qədər çəkilib. Pəncərədən qarşısını kəsən heç bir maneə yoxdur. Mebel altı o mebel arası kafe metağına qədər vurulub. Gördüyünüz kimi kommunikasiya xətlərinə qədər çəkilib və Köncəsi öz həyətinə baxır. Digər üç otaqlardan genişliyi gördüyünüz kimi göz qapağındadır, yetərincə genişdir. Bu hissədə yerləşir bir yataq otağımız və sonuncu yataq otağı. Yataq otağında ölçüləri kifayət qədər genişdir. Divar kağızlarına qədər zövqlü divar kağızlarından istifadə olunub və bu hissədə hamam otağı, sanitariya qovşağımız. Belə bir gözəl, səliqəli hamam otağımız kafeynə qədər vurulub. Qiymət 58.000 manat start qiymətə satışa çıxarılıb. Real müştərilərimizə sözsüz ki, endirim olunacaq. Yaxınlıqda 6 nömrəli məktəb və araz maket mövcuddur. 569 nömrəli avtobus xəttinin yaxın bir məsafəsində yerləşir. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə ol, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.